Ben Şöhre Tahir'le... Qarabağ zonasına gelmişik. Dəstə böyük idi. Dəstənin tərkibində hər növ insan vardı. Elm adamı vardı, şair vardı, musiqiçi vardı. Gəldi çıxdıq Qırqız yaylağına, oradan gəldi Cıdır düzünə. Cıdır düzündə gördüm ki, rəhməti Molla Pənah Vaqifin sinə daşında yazı var. Yaxınlaşdım, oxuduq. Yazılmışdı. Xumar xumar baxmaq göz qaydasıdır. Lala tək qızarmaq üz qaydasıdır. Pərişanlı zülfün öz qaydasıdır. Nə bari səbadən, nə şanədəndir. Bunu oxuyanda sağıma çöndüm, baxdım, gördüm ki, Söhrəb Tahir mənim sağımdadır. Dedim, Söhrəb müəllim, qurban kəsin, bir nə bura gəldi. Bu əlbəttə yumurdur, yumur xarakterlidir. Amma o günkü hadisəni bugün nəzmə çəkirəm. Dedim, Söhrəb müəllim, bax, bu da baxdı, oxudu. Dedim, ay Söhrəb müəllim, əgər Vaqif bilsəydi ki, Zülf dönüb bu gün peçoska olacaq. Zülfi bu qədər bədi cəhddən nəzmə çəkməzdi. İkimiz də gülüşdük. Əlbəttə bu bir xatirət danışdım. Şəkillərimiz var, o dövrün şəkilləri. Və orada cəmaatın, Şöhrət müəllimin nə tərbiyələr onun şəxsiyyətinə, onun bugünkü qəddi-qaməti ilə oyunki qəddi-qamətdir. Şöhrət müəllim, Allah Taala səni bizə çox bilməsin. Sən el oğulsan, xalq oğulsan, xalq üçün yazmışsan, xalq səni sevir, dövlətimiz də səni sevir. Öpürəm səni. Allah eşq olsun sizə. Çox sağ olun. Qələmin həmişə nurru və gürru olsun. Çox sağ olun. Çox sağ olun. Minnətdarıq və böyük məmuniyyətlə bu gözəl yetkinizdən sonra ifanızı eşitmək istəyirik. Xahiş edirik, bəli. Xahiş edirik, Can Ali müəllim. Buyurun bizim digər pavilyonumuza. Can Ali müəllim müşahidə edəcəklər. Çox profesional, virtuoz musiqiçilərimiz Rövşən Qurbanov, Fəyyam Məmmədov. Can Ali müəllim həm öz ifası ilə bizim Zövrat müəllimi təbrik edir, həm də tamaşaçılarımızı salamlayır. 24 saatda həmişə səsi yerində olan Can Ali Əkbərovun ifasını hal-hazırda dinləyirik. Buyursun, eşidək Can Ali müəllimin ifasını. Musiqiçilərimizi eşitmək istəyirik. Yarımı sevdirem, boşa hal var özünde. Gülderen oldum, saralıb soldum. Gülderen oldum, saralıb soldum. Azizim o gün eyler, zülfünü dün eyler. Azizim o gün eyler, azizim o gün eyler, zülfünü dün eyler. Yar yarını görende bayramın o gün eyler, gül deren oldum, saralıb soldum. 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 Deme Mecnun'a deriye. Thank you.
aldı Yusuf kimi öz sevgilisi zindana. Koydu rüsvalığı alemde Züleyha delidir. Eşki sehrasında sergerdan gezen bir teşneyem. Sevgilim nola işlem Şehd-i Zülal-i Pusen-i Aydağ'da Mıra'yı. Demə Məcnuna dəli, bəlkə də Leylə o dəlidir. Eşk olan yerdə bütün aqlı dana o dəlidir. Saldı Yusuf kimi öz sevgilisi zindana. Qoydu rüsvalığı aləmdə Züleyha o dəlidir. Sarılır çiyninə gah boynuna, gah kâmetinə. Əjdahalar kimi ol zülfü çəlifa dəlidir. Ay aman, ay aman, ay aman, ay sergerdan gezen bir teşneyem. Sevgilim nola iştem Şehd-i Zülal-i Pusen-i. Bir vefasız gül için nalası dünyanı tutup aşığın kalbi kimi ol zülfü çelipa delidir. Yar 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 yar. Yar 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 çöllere divane. Koy dolanım başına pervane. Salma beni çöllere divane. Çekerim, çekerim nazını yarım. Ne kadar naz bacarasan. Çekerim, çekerim nazını yarım, ne kadar naz bacarasan. Kurban olam nazına, nazına hem sazına, seni çoktan sevirem. Kurban olam nazına, nazına hem sazına, seni çoktan sevirem. Kurban olum seni doğan anaya. Seni doğum beni saldı belaya. Kurban olum seni doğan anaya. Seni doğum beni saldı belaya. Çekerim, çekerim nazını yarım. Ne kadar naz bacarasan. Çekerim nazını yarım, ne kadar naz bacarasan. Kurban olam nazına, nazına hem sazına. Sen...
seni çoktan sevirəm. Qurban olam nazına, nazına həm sazına, seni çoktan sevirəm. Qurban olam nazına, nazına həm sazına, seni çoktan sevirəm. Qurban olam nazına, nazına həm sazına, seni